Gözlerini açılır bu milletin seheri. Senin adın... Selam hürmetli merasim iştirakçıları, aziz konaklar. Bu güzel yaz gününde hamınızı derin hürmet ve mehbet hesamlayın. Hoş gelmişsiniz deyin sizlere. Bugün bayram günüdür. Bütün Azerbaycan halkının bayramı. Vatan oğlu, halkımızın milli iftiharı. Tarihi şahsiyet olan ulu önder Heydar Aliyev'in doğum günüdür bugün. Doğma vatanımızın, suveren Azerbaycan'ın tarihi, halkımızın aziz bayram günüdür bugün. Bugün Heydar Aliyev şahsiyetinin, katiyetli zekasının, uzak gören siyasetinin ve metin iradesinin tentenesi olan müstəqil doğma Azerbaycanımızın bayramıdır. Benim doğma anam, Azerbaycanım, tarihim, vüqarım, eşkim, heyanım, yolunda ölümə hazırdır canım. Ey vətən, ey vətən, hayına gəldim. Gözümdə qalmıyor arzu da, can da. Həyat, yalnız sənə minnətdaram mən. Uğurlu bir gündə, bir xoş məqamda mənə bu torpağa oğul etmisən. Mənə bu torpağı el vermisən. Bugün burada sizinle birlikte halkımızın yakın tarihine nezer getirecek ve doğma Azerbaycanımızı ulu önder gözüyle seyredeceğiz. Bugün büyük liderimizin ölmez ruhu da bizimle birlikte canının artık sevdiği Azerbaycan dünyasına boylanacak. Çünkü o büyük insanın bütün hayatı Azerbaycan'ın kurulmasına, onun kılasına, bölünmezliğine bağlanmıştır. Bəli, Azerbaycan deyiriksə Heydər deyirik biz. Xalq deyiriksə Heydər düşünürük biz. Odur bizi gələcəyə ruhlandıran böyük düha. Odur bizi gələcəyə səsləyən sönməz məşəl. Ümummilli liderimiz Heydər Əliyevin 87 illik doğum günü münasibəti ilə hamınızı bir daha salamlayır, hər birinizi ürəkdən təbrik edir. İç musiqi tövbəmizi sizlere ərman edirik. Bayramınız mübarək olsun. Yeah.
Sağ ol. Oğul bahşetti kavgımıza. Hayatının her zerresini milleti için kurban veren, vatanı için yaşayan bir oğul. Ben ömrümü kalkıma bağışlıyorum. Lazım gelirse evlatlarımı bile onun yolunda kurban vermeye hazırım, dedi o. Özne mehsus siyasetiyle kalplere yol kalktı büyük insan. Yalnız halk yolunda yaşadı, yarattı ölmez insan. Onu bütün dünya tanıdı, kabul etti. Tekçe Azerbaycan'da yok. Bütün Türk ve Müslüman dünyasında sevildi. Ve adı hemşe dildi. Bütün ömrü boyu halkının yolunda çarpışan o büyük şahsiyet, milletinin sadakat remzine çevrildi. Azerbaycan halkının şan şöhretini yayarak Azerbaycanlı sözünü bütün dünyaya tanıttırdı. Heydar Aliyev bu andına ömürlük sabit kaldı ve ebediyete kavuştu. Heydar Aliyev deyirdi, ben fəxredirəm ki Azerbaycanlıyam. Ulu Önder, ne kadar ki Azerbaycan var, ben de varam. Ben ise Azerbaycan'da ebedi olacağım. Azerbaycan, mayası nur, gayesi nur ki, her başından alov dilli ok olabilir. Azerbaycan deyilende ayağa dur ki, ana yurdun yüreğine dokunabilir. Ben canından artık sevdiği Azerbaycan'ı belə öyər, belə severdi, ölmez Heydar ruhu. El bilir ki sen benimsen, yurdum, yuvam, meskenimsen, anam, doğma vətənimsen, ayrılar mı könül canlan, Azerbaycan, Azerbaycan, ben hemşe seninleyem. Azerbaycan, Azerbaycan. Thank you.
Böyük şahsiyetler tarihte iz koyurlar. Öz emelleriyle, öz faaliyetleriyle. Beleze yaklaşıklara evveli köç edirler. Halkla kırılmaz mehbetleriyle. Heydar Aliyev de mas bele şahsiyetlerdendir. O tarihimize göçtü. Nesillerin yaklaşına hoptu. Halk onu sevdi, ona ümit besledi. Onu bağrına bastı. Onda Dede Qorqud kamilliği, Şah İsmail'in sərkərdəlik ruhunu, coşkunluğunu gördü. Ve bütün vatansever milletinin bu sevgisi ona ulu önder, dahi şahsiyyət, halkın xilaskarı, unudulmaz lider titulunu kazandırdı. Biləklərin Koroğlu'nun qılıncıdır. Başın baban Xətainin baş tacıdır. Çox əsrlik dövlətçilik tarixində öz adı, öz yeri vardır Heydər duhasının. Adı və həyatı Azərbaycan Respublikasının müstəqillik tarixi ilə qoşa çəkilir hər zaman. O deyirdi, həyatın mənası çox və yaxud az yaşamaqdan ibarət deyil. Onun əsas mənası bu həyatda öz yerini tutmaq, mövqeyini müəyyən etmək, ləyaqət nümunəsi olmaqdır. Ata Heydar, Azərbaycan heykəlin, kür arazım onu qucan əllərin, bir günəşdir bizə sənin gözlərin, qoy həmişə yolumuza nur çatsın, adın sanın bu dünyanı dolansın. Ata Heydar, hər arzuna çatıbsan, oğlu Tanrıdan fərman alıbsan, özün dönüb Azərbaycan olubsan, eller sənə Azərbaycan deyəcək, Azərbaycan səni Heydər biləcək. Bəli, ömrü ləyaqətlə başa vuran Heydər Əliyev öz uzaq görən siyasəti, dəmir iradəsi sayəsində 20-ci əsrin ən böyük şəxsiyyətlərindən biri oldu. Böyük məktəbdir Heydər Əliyev yolu. Sabaha inamla aparan yoldur Heydər Əliyev yolu. Thank you.
Çarpışan o mühteşem insan. Öz siyasi faaliyetiyle hemişe halkına sadık büyük şahsiyet. Hayatının her bir anında hemişe halkının dünenini, bugününü, sabahını düşünen ulu önder. Heydar Aliyev katiyetli, azimli, ben demir iradeli rehber numunesi oldu halkına. Uzak gören siyasetçi olduğunu hele ölçeye ilk defa rehberlik ettiği 1969-1982 yıllarda sübut etti. Hemen illerde Azerbaycan'daki iktisadiyatın, ilmin, medeniyetin bir sözle hayatın en müxtelif sahelerinde elde olunmuş faaliyetler məhz onun gergin emeğinin neticesiydi. 1969-cu ildə hakimiyyətə gəlişinin ilk günlərindən müqəddəs saydığı vətən torpağını bölünməkdən qorudu o böyük insan. Laçın, Qubadlı, Kəlbəcər və Qacar bölgələrindən 2000 hektar sahənin bəddən qonşu Ermənistan Respublikasına dırnaqarası pay verilməsinin qarşısını aldı o vətən oğlu. Neçə neçə ziyalılarımızı repressiya qurbanı olmaqdan xilas etdi. O
milli iftiharımız. 1978-ci ildə Respublikada Azərbaycan dilinə dövlət dili statusunu verilməsi barədə qərar qəbul etdi və hakimiyyətinin ikinci dövründə ana dilimizlə bağlı böyük arzulara nail oldu. O, böyük sima. Ən nəhayət, istiqlaliyyətimizin rəmzi, üç rəngli bayrağımızı müstəqilliyimiz əbədidir devizi ilə bütün dünyada tanıtdırdı o böyük düha Heydər Əliyev. Müstəqillik bəxtiyarlığına qovuşdu. Bu yolda çox itkilər verdi, lakin yenilmədi. Hətta parçalanmaq, bölünmək təhlükəsi qarşısında qaldı. Yenə də ümidini itirmədi. Bu məqamda xalq böyük təkidlə öz xilaskarını Heydər Əliyevi çağırdı. Vətənin taleyini ona etibar etdi. Onu bu fikirlə çağırdı, onu bu şuarla tələb etdi. Azadlığa yol açan, yolumuza nur saçan, onu alıb qoruyan tarixi şəxsiyyət var. Odur bizə xilaskar. Azərbaycan deyəndə səni düşünürdüm. Ey ulu önderin ulu dünyası, sen benim hazinem, var devletimsen, bereket kaynayan sucum torpağım, ışıklar yandıran muhabbetimsen, zamanın en ağır gücüne bağlı, torpağın en derin köküne bağlı, dünene, sabaha, bugüne bağlı, imzalı, mühürlü hakikatimsen. Göy kimi mühteşem, dağ kimi metin, seni hak yolundan döndürmeyi çetin, canlı heykeli sen ebediyetin, serkerdem silahım, qətiyyətimsən. Yığdın gözlərinə sökülən danı, canın qeyrəti sən qeyrətin canı, qorudun müqəddəs Azərbaycanı,
sıyrılmış kılıncım, cesaretimsen. Öncülüm, önderim, yol gösterenim. Deli tufanlara sine gelenim. Azaplı bağından güller derenim. Sevgim, insanlığım, merhametimsen. Şeref de sendedir, şöhret de sende. Hikmet de sendedir, kudret de sende. Millet de sendedir, devlet de sende. Sen benim halkımsan, memleketimsen. Hemşe halkına arkalanmıştır. Onun hayata geçirdiği tahire salınmaz tedbirlerden biri de torpağımızın müdafiye olunmasıyla alakadar gösterdiği ameli faaliyettir. Ölkenin dahilinde ve serhatlarında siyasi sabitliğe nail olmak meksediyle milli ordunun formalaştırılması Azerbaycan'ın milli menafiyelerini korumaya gaydır. Olan silahlı qüvvələrin yaradılmasıyla bağlı böyük xidmətlər göstərmişdir bu dahi şəxsiyə. Digər tərəfdən Heydər Əliyev böyük uzaq görənlik nümayiş etdirmişdir.
ve bütün siyasi diplomatik vasıtalar el atarak 1994 yılın mayında halkımız için hayatı ehemmiyet kesbeden ateşkes elde etmiştir. Biz bugün büyük iftihar hissiyle deyirik ki, Azerbaycan'ın milli ordusu Respublikamızın milli təhlükəsizliyini, əhəlimizin əmin amanlığını və mühafizəsini təmin etmək, ölkəmizin sərhədlərini qorumaq, ərazi bütövlüyünü, torpaqlarımızı müdafiə etmək qüdrətinə malikdir. Lazım gələrsə, Ali Başkomandan İlham Əliyevin əmri ilə torpaqlarımızı düşmən caynağından xilas etmək üçün döyüşə hazır dayanmışdır. Əziz Neftçalılar, indi də monitorda Heydər Əliyevin bir parça sujetini izləyək. Gem okuyor torpağım, çiçeklerim güllerenip kan okuyor torpağım, şehitlerim mezar mezar, can okuyor torpağım, silahımdır elde gelen, coşur kanda isyanım, odlanırım kisas için, Ali Başkomandanım, Kamil Bağban. Bağ bahçada can dermanı bitirer. Nanecik söz nesline şeref getirer. Kör gözlerde nur dileyer. Heste şefa götürer. Sen de benim uman yerim. Torpağ, dinim, imanım. İnsafsıza fırsat verme. Ali Başkomandanım. Kartal dağda kıyvurursa. Demek zefer onundur. Haktan payım olsa, demek o hak. Demek o hak yolundur. Torpağ olursa mezarımdır. Kalsam hayat onundur. Hayasını yitirenler, olmaz hakka heyanım. Tökülen kan yerde kalmaz. Ali Başkomandanım. Nesimi teşaf yolunda. Soyulsa da bu millet. Ateş saçan gözlerinde. Oyulsa da bu millet. Öz yurdundan, yuvasından. Olursa da bu millet. Hele polat mi? Duyur oldu zindanım. Kılıncımın kesesi. Başkomandanım, zeferlere sesle bizi, sülha agraslanım, fermanını gözleyelim. Ali Başkomandanım, Ali Başkomandanım, bayramınız mübarek olsun. Müzik
Heydər Əliyev Azərbaycan üçün mətanət. Bir çox siyasi xadimlərimizin axıra çatdıra bilmədikləri şərəfli bir misiyanı həyata keçirdi. Məhz bu insan Heydər Əliyev xalqımızı milli dövlətçilik ideyaları ətrafında birləşdirərək mürəkkəb şəraitdə Azərbaycan kimi müstəqil dövlət qurdu və bu dövlətin parlaq gələcəyini təmin etdi. Mən həmişə səminləyəm, dedi Ulu Öndər. Bu şüarı ilə Azərbaycanı ləyəqətli əllərə əmanət etdi. O, dahi şəxsiyyət. Böyük Öndər, bugün Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin şəxsində vətənimizin müstəqilliyini, ölkəmizin sosial, iqtisadi, mədəni yüksəlişinin daimliyini, dönməzliyini təmin edəcək öz layiqli davamçısını bəxş etdi Azərbaycana. Azərbaycan bugün cənab İlham Əliyevin rəhbərliyi altında aydın bir yolla öz parlaq sabahlarına doğru atlamlayır və uğurlar əldə edir. Bəli, bu Heydər Əliyev oldu. Bəli, gəlin bir də monitorumuzda quraşdırılan Heydər Əliyev haqqında bir süjeti izləyək. Buyurun. Medeniyetimizi, edebiyatımızı, yüce sanatımızı, zalimin kurbanlık olmasa, bu yolda belalardan, çatımlardan, devletimizde olan bir mantıca kazanmamız lazım olabilir. Yaşılıdır çürer.
Çok sağ olun, bayramınız olsun. Heydar Aliyev, Cercin ölümsüzüm, ölmezim, ebedi dilim benim. Cür ocaklar yandıran ocağım, pirim benim. Yüz minlerin içinde minim yok, bilim benim. Bakma meydanda teksen, sen galip geleceksen, sen galip geleceksen. Haksızlığın içinde boğulan haklar da var. Tesbih edilmez olan ağır sınavlar da var. Küreğinden sancılan kanlı bıçaklar da var. Elinden, ayağından çeken alçaklar da var. Ağrıların, dertlerin olsa da dağlarla ten, sen galip geleceksin. Koşkar, kefez, ağrı da kametini eğse de, bu torpağ baştan başa kara libas giyse de, halal bereketine haram eller değse de, ışığlı yollarına çökse de dumanlaçan, gün geleceksen. Sada serhedleri alın yolunda zülf illet de çeksen, sen galip geleceksen, sen geleceksen. Kadri bilen halkımıza ki tarihini böyük gözlere itibar edip. Ümumilli liderimiz Heydar Aliyev'in doğum günü münasibetiyle sizleri bir daha salamlayır, hamınızı ürəkdən təbrik edirik. Bir daha bayramınızı təbrik edir ve xoş arzularla sizler ayrılırız. Bayramınız mübarək olsun. Çok sağ Thank you.